Çox sevdiyim sözlərdən biri var. Əgər bir insanı xoşbəxt edə bilmirsənsə, o zaman dondurma sat. Ən gözəl xoşbəxtlik o şirinlikdən gəlirsə, ən maraqlı və ən yadda qalan xoşbəxtliyi hər zaman analar bəxş edirlər. Və anaların hər bir yeməyi də bizim üçün doğma şirin gəlir. Ona görə də hər kəs hər zaman hər yerdə deyir ki, anamın yeməyindən yoxdur. Xoş gördük Teleməkanın ən pozitiv verilişi olan anamın yeməyindən yoxdur da. Bugün burada yarışanlar, kimlər var, kimlər? Xəzər ailəsinin sevimli üzvü, Xəzər ailəsinin üzvləridir. Biri sevilən bir simasıdır. Hər şənbə, bazar günü, hər səhərinizi pozitivə yükləyən bir insandır. Bu insan Zümrüd, öz qardaşı Zülfi ilə birlikdə. Sevilən bəstəkar, öz mahnıları ilə hər kəsin dilindən əzbərdən düşməyən. Məni tərifləyəsən. Əsas Zülfüdür. Zülfü, xoş gördük. Zümrüd, xoş gördük. Xoş gördük yenə də, ağa. Xoş gördük. Necəsən? Əla. Və sizin rəqibləriniz kimlərdir? Rəqibləriniz? Rəqiblərim, rəqib demədi ona, nə olar? Niyə? Burada rəqib ola bilərik, amma yəni o mənim verilişlərimin ayrılmaz bir hissəsidir. Və Şən Bazar verilişinin redaktoru Aynur öz qaynarası ilə. Qalası deyir, qalası. Qaynarasıdır. O, əvvəlcədən deyib ki, xoş gördük Aynur, xoş gəldiniz. Xoş gəldiniz, buyurun. Necəsiniz, xoş gəldiniz. Bu axşam mən yemək getməyim. Bax da Aynur. Aynur dedi ki, mən xala qızın qaynası ilə gəlmişəm. Amma öz qaynanam kimi onu təqdim edə bilərəm, dedim. Mənim qaynamın ürəyi açıqdır, ona görə mənə Nazilə xala incimi, mənə mən sizə çox istəyirəm. Yəni, xalam qızın əslində yarışmalıdır. Gələn həftə üçün verilişə redaktor axtar. Özə ki, bu nədir? Aparıcı redaktoru qoymuşsunuz üzrə. Belə olmalıdır. Kristiyan, amma çox istəyirəm. Əsas mehriyyəm. Deyilsə, kənarda qalan elə. Sizinlə gələn Zülfiylə. Can, bugün dəstək. Zülfi, yarışa hazırsan. Mən yarışmayacağım. Bugün dəstəkçim odur, həmişə olduğu kimi. Hər cümrü, hər cümrü. Komanda olaraq dəstəyə hazırsan. O zaman sizi göndəririk izləm otaqından. Buyurun, əyləşin, rahat istirahat edin. Aşbaz Zümrüd xanımdır. Zülfü dayanır burada. Buyur, Zülfü. Bizdən başlayırıq. Bəli. Və Zümrüdlə birlikdə keçirik mətbəxə. Əkbər çayından nuş elə. Dəfələrlə bu qaynaşma olmağın baxımlayaraq ilk səvədir burada dayanır. Zülfünün həqiqətən əl qabiliyyətlə söz ola bilməz. Yox, doğrudan qardaşım. Çox qəşən yemək bişirir. Qardaşım olduğuna görə demirəm, əlinin duzu möhtəşəmdir. Sən Allah, aç görək. 2, 1. Bəh. Toyuq filəsi. Hiç olmasa, ən tez pişəndir. Sən oddun, siz oddun. Toyuq filəsindən nə inəmək olar? Toyuq filəsindən nə inəmək olmaz? Sadəcə olaraq vaxt çərçivəsində də vaxta uyğun eləmək lazımdır. Baxır götürəcəyin ingridiyentə də. Vay, vay, vay. Yadıma ingridiyent deyəndə bilirsin nə düşür? İlk veriliş həyəcandan yağın yerinə sirkə götürmüşdüm. Məcbur o sirkə ilə yemək düşmüşdüm. İndi vay o günə ki, bu gündə nəsə səhv ola. Olmaz. Amma istəmərik də olsun da. Olmaz, ağa, olmaz. Biz artıq təşəkkürük bu verilişin qəhrəmanları. Zümrüd, bir dəqiqə vaxtım var. Bir dəqiqə ərzində. Zülfü də kömək edəcək. Bir dənə duzu yadıma sal, duzu mütləq götürürüm, həmişə yaddan çıxır. Ağılı bir şey var mı? Zümrü, nə bilim, nə görürüm? Deyir, duz elə bir şeydir ki, o gələk adamın özündə olsun hər zaman. Mən sənin üçün elə bax duzda olduq və görə duzu əvvəlcədən qoyuram bura. Bir dəqiqə vaxt başladı! Buyur, Zümrü. Bu nə? Orada başlayaq, deyəm. Yadıma sal, Zülfü. Birinə bax, nə pişir? Nə bilir, bilmirəm də, qaçaq qarışdıraq, amma tez pişən olsun. Qaçaq qarışdıraq, nə gəldi? Ayrı-ayrı, Zümrüt. Pomidoru sən, buradan olmaz, buradan olmaz. 35 saniyə. Gəzi, gəlcəm. Yağ haradadır, yağ. Yağımız haradadır. Yağ deyə orada, rəftə. Sən zəhv, baxsın. Göy rəftə. Pomidoru indi götürmüşdün də. Ay! Mən nələr çəkdim, amma bilir yəni. Zülfi, sakit ol. Əsəbləşmə. Zülfi, hər şey qaydasındadır. Məhəbbət! Mən sənə söhbədə balamlı sizlərin. Məhəbbət! Nə dəhb adamdır? Bu yağdır. Bax da. Yağdır dəqiq. Yağ. 5. Amma kərə yağ istəyirəm. 3, 2, 1. Vaxt tamamdır. Zülfi, qardaş, nuş içəmələ. Amma indidən deyim, məhz olmasa, Zümrüdün çox gözəl yemək istəyirəm var. Hə?
Yemək isitməyi. Aa, yemək isitməyi. Onu da özü eləm, bir mikrofonu qədərlə. Aynə pis adam. Özü qoyur orada, qəşəng düymə basmağı var. Çox gözəl yemək qıtırmağı var. Aynur, çox çətindir. Sən yumurtanı birinci. Heç sevinmirəm, heç sevinmirəm. Bilir ki, o necə qaçmaq lazımdır, nəyi götürmək lazımdır. Qulaq, bunlar nə pişirmiyorlar, heç də pişirmiyorlar. Nə olar, 30 saniyədə verin mənə, heç nə yox. Oradan bir nə deyirlər ona, cəfəri götürüm. Cəfəri oradan soğanla yumurta götürürsən. Soğan kim deyir burada soğan pişirir? Bax, bir ingredient zülfü. Zülfü götürə bilər. Qoy fikirləşim. Bir dənə də qəşən mahnı oxusan. Mən? Qəşən mahnı oxusan, oyun başlayandan sonra. İki dənə də məhsul nə istəsən, mən sənə hədiyyə edirəm. Oxuyaram sənə üçün. Neçə mahnı desən oxuyaram. İki mahnı oxusam, iki dənə ingredient götürə bilirəm. Olar. Duruyaq, balqar bibəri, pomidor və duz. O, döş ətindən də biz... Burada 4 adda ingredient var. Fettuccini yeyirik, fettuccini yeyirik. 4 adda ingredient, ən gec bişən məhsuldakı bizim verdiyimiz toyuq filesidir. Ən rahat pişən oldu. Və bütün bunları nəzərə alaraq, cənab Vüqar Şəfiyev nə qədər vaxt verir? Vüqar Şəfiyev deyir ki, başqası olsaydı, mən 20-25 dəqiqə vaxt verirəm. Ay, Vüqar da yəni... Amma zümrüt olduğuna görə 14 dəqiqə vaxt verirəm. Ya, yox bir daha. 14 dəqiqə nədir? İndi verdi o da mənim. Ay, Vüqar. 14 dəqiqə vaxt. Vüqo. Baş. 18 verdi, çalışma 4 dəqiqədə ver. Dööööö. Götürə bir ingredient. Əlavə demirsən. Əlavə bir ingredient zülfü götürə bilər. Düyməciyi bası götürə bilər. Göbələn götür də mənim üçün. Onda göbələn götür. Zülfü düyməciyi bası götür. Gəl zülfü, gəl. Deyin göbələyi buradadı. Tavalarımız haradaydı bizim? Hə, burada. Göbələyi burada. Zülfü öz olsaydı. Heç olmasa bu qazı yandırın. Qəşəm pişirmişdi hamısını. Nə tər adam var? Mən yandırarım, Zümrüt. Sən narahat olun. Ama zəhmət olmasa ən güclüyə qoyun. Mənim gözüm üstə, baş üstə. Zümrüt, tezində yeniliklər var Şənbazarda. Şənbazar maşallah az müddətdir ki, efirdədir. Amma ki, bütün Azərbaycan demək olar ki, səs salıb. Sən Şənbazar haqqında Aynurdan soruşarsan, verilişimizin redaktorundan soruşarsan. Hə, mənə sən... Niyə, uzun xəbər yoxdur bə ya? Var, əlbəttə xəbərim var, amma onun başını qatmalıyam ya, yox. Hə? Onun başını qatmalıdır ya, yox. Başını qatmaq üçün lazımdır. Zülfi, bəs səndə də yeniliklər var. Yeni mahlardan, yeni bəstələrdən. Var, amma bacardığım qədər buradan biraz daha çox türkülər çalışıram. Var, Türkiyədə də var, inşallah yeni ildən sonra yenə gələcəm, orada bir proyekt də var, klip falan var təzə. Yəni, hər işə bir dəyər vermək lazımdır, hər işə barmaq arası yanaşmaq lazım deyil. Yəni, bu mahnı bəstə sadı bəstədən ibarət deyil. Yəni, Şənbazarda verişində zümrüt yox, başqa bir naşı bir aparıcını gətirib qoysan, o Şənbazardakı effekti əldə edə bilmərsin. Təbii ki. Gözü mü? Yəni, ona görə də hər işin başında bir peşəkarı olmalıdır. Peşəkarlıq olmalıdır, biraz istedad olmalıdır və biraz da o sənətə önəm verməyə bacarmaq lazımdır. Bu qədər şov biznesən məşğul olursan, hamısını belə deyilir, tam olaraq ailəni çəksən. Bir də gördün, olmadı. O da axır vaxtlar dərdir bu. Hansı aparıcıya baxırsan, başlayır oxumağa, ya aktrisa olur, ya aktör olur, ya müğənnə olur. Yəni, Zümrüt də bir gün çönüb aktrisa. Zümrüt aktrisadır həm də yəni. Zümrüt aktrisadır. Və yaxın müğənni. Hərdən vaxta da baxdı. Zümrüt İncəsənət Universitetini bitirib, rejissorluq və aktorluq fakültetini və inşallah dekabrda bizim filmimiz çıxacaq. Gül kimi rejissorluğu bitirmişsə, qalmışsan, hansısa Ruslanla romanın əlində? Efir rejissoru ayrı şeydir, televiziya rejissoru ayrı şeydir. Mən kütləvi tədbirlər rejissoruyam və zarafat deyil, institutu oxudum Ərəfədə də 18 tamaşanı səhnəyə qoyan adamam yəni. Maşallah. Böyük bir teatrda, hətta opera balet teatrında özümdə 2 il səhnə almışam. Əvvəlcədən bu istedad var səndə. Bülbül adına məktəbimizin Bülbül xorunda oxumuşam. Sadəcə olaraq Nailə Mirməmmədlidən mən dərs almışam. Sadəcə olaraq o vaxtı gəldim, iş o qədər ciddiyə minmişdi ki, qapaq verə bilərsiniz, bu zəhətumuz. İş o qədər ciddiyə minmişdi ki, bunu çox yerdə açıqlamamışam, ilk dəfə açıqlayacam. Gəldim evdə, atama dedim ki, bəs bizi qastrola aparırlar. Mən böyük bir ansamblin önündə solist idim, tək oxuyurdum. Vagif Qərazadə, canım müəllimim. Tək oxuyurdum, gəldim evdə bir dəfə dedim ki, qastrol nədir? Atamdan soruşdum, dedi qastrol nədir? Bilməsən o yaxşıdır. Hə, gedib haradasa başqa bir ölkədə, nə bilim, xaricdə filan səhnəyə çıxırsan. Dedim, bəs məni ora aparırlar. Sağ olsun atam, yəni o ildən sonra mən o məktəbdən yerli dibli çıxdım. Yaxşı, niyə aparıcı oldu, nə? Bu qədər işlər, bu qədər dahi şəxsiyyətlərlə, bu qədər insanlarla görüşmüsən, bu boyda insanların tələbəsi olursan. İnstitutda da dərs aldım onlardan. Niyə aparıcı? Nə var axı bu aparıcılıqda? Aparıcılıq o hobbim idi mənim uşaqlıqda. Nərgiz Cəllovaya baxıb mən aynanın qarşısında, o vaxtı düzdür, belə show biznes yox idi, ancaq elanlar oxuyurduq.
Saat 12:00-da xəbərlər, informasiya buraxılışı filan, yəni. Yəni, Zümrüt, rahat müğənnə ola bilərsən də. Özdə dilli-dilçəkli müğənnə ola bilərsən. Yox, müğənnə olmaq istəmirəm, canım özüm. Ha, buyam, olmuşam, oxumuşam. Eləmişəm, indi bir balaca vaxt bıraxmışdı. Özdə ən yüksək öhdəliklər səndə var ki, o da bəstəkardır, qardaş. Bizim qaqaşla bir Trabzon mahnımız var idi, onu Trabzonda oxuduq. Çox bəyənildin. İndi burada da oxuyun da. Başla. Sakin, oxusan 4 dəqiqə bağışlayacağım. Mahnı necə başlayırdı, Zülfü? Gecə gökyüzündə yıldızlar. Gecə gökdə yıldızlarda dinləyim dertlərimi. Gecə gökdə yıldızlarda dinləyim dertlərimi. Yarda iman kalmadı anayın o. Bilmi halladı mi? Nayin olma kurban etsin. Devam edelim. Nayin olma kurban etsin. Çatma kaşlar ümida. Al vereyim bu canı. Zümrü, həqiqətən bravo. Orada, yəni, bu ifaya heç bir söz tapa bilmirəm deməyə. 10 dəqiqə. Çünki, qurban yandı. 5 dəqiqə qurbandısın. Yanmaz, pişir. Sadəcə olaraq, mənə elə gəlir ki, aparıcılığın öz yerindir ya, buna söz yoxdur. Amma keçin müğənnə olsan, sən bir şey deyin də, aha. Özdə birinci Zülfü ilə, bir bacqardaş dueti ilə gəlsəz şov biznesə, bu sözün əsl mənasında bir partlayış olar. Və bizim baş sponsorumuz Akbar Çay. Akbar Çay şərqin ləzzət möcüzəsidir. Çay adası kimi tanınan Seylonun yüksək dağlıq bölgələrində yetişdirilir. Əllə yığılaraq ekspertlər tərəfindən seçilir. Əyalla tama malik olan tünd, qara çay, müasir avadanlıqlarda gigiyenik şərtlərə əməl olunaraq istehsal olunur. Bu çay dünyanın 80-dən çox ölkəsində məşhurdur. Akbar çayın da sağlamlığa faydası olan çoxlu mineralları var. Bunların arasında ən mühüm əhəmiyyətə malik olanı isə xərçəng və ürək xəstəliyinin qarşısını almağa kömək edən antioksidan tərkibinin olmasıdır. Akbar çayının 100-dən artıq yarpaq və paket çeşidləri var. Digər qara çaylara nisbətən şəkərsiz içilən bu çayın dəmlənməsi də çox rahatdır. Gözəl günə təzə dəmlənmiş çay ilə başlayın. Akbar çayla başlayın. Təşəkkürlər bizim baş sponsorumuza. Təşəkkürlər Badamlıya. Badamlı sərinlədən ləzzətdir. Badamlı suyunun tərkibində olan minerallar sizin orqanizmin tələbatını tam təmin edir. Digər mineral suları həkim məsləhəti ilə içmək lazımdırsa, badamlı hər kəs üçün nəzərdə tutularaq hazırlanır. Badamlı suyunun qablaşdırılması prosesinə insan əli dəymir. Ulduz 1947 nömrəsini yığın, evinizə sifariş edin. 19 və 5 litrlik qablaşdırmaları da var. Süfrəniz badamlısız olmasın. Badamlı adı ilə, dadı ilə. Xalçanın üzünü yox, özünü yarıq şəhəri ilə fəaliyyət göstərən Çiçək Xalça Divan Yuman şirkəti Endrim kampaniyasına başlayıb. Müraciət edin, xalçalarınız müasir avadanlıqlarla, antibakterial yuyucu vasitələrlə yuyulacaq, qurudularaq paketlənib, ünvanınıza çatdırılacaq. Çiçək Xalça həmçinin yumuşaq mebellərin heç bir yerə aparılmadan təmizlənməsini, pərdə, yorğan döşək və müxtəlif örtüklərin yulmasını, həmçinin ev təmizliyini də həyata keçirir. Qeyd edək ki, sizə digər təmizlik xidmətlərindən 50% endirim tətbiq olunacaq. Bu kampaniyadan yararlanmağa tələsin. Əlaqə nömrəsi 012-450-90-90-055-409-20-01. Çiçək xalıb. Oynaqlarda osteoxondroz, artrit və radikulit kimi problemlər həyat tərzimizi kəskin pozur. Yeni texnologiyalarla hazırlanmış Artex Plaster bütün problemlərdə çox effektiv təsirə malikdir. Digər plasterlərdən tam fərqlənən Artex Plaster özündə 3 növ infraqırmızı, elektromagnit və isidici fizioterapevtik müalicə növlərini cəmləyir. Bu yeniliyin üstünlüyü tək müvəqqəti ağrı kəsici yox, həmçinin müalicəvi təsirə malik olmasıdır. Artex Plaster bütün apteklərdə satışda var, apteklərdən soruşun. Ağzının dadını və canının qədrini bilənlər min bərəkət halal nemət ət və ət məhsullarını seçir. Çünki bu məhsullar min datda və ən əsası təmizliklə süfrənizə verilir. Bu kalbasa və sosislərin hazırlanması zamanı gigiyenik normalara ciddi nəzarət olunur. Üstəlik, olduqca geniş seçim imkanınız da var. Bir sözlə, əsl damaq dadınızı məhz bu məhsullarda tapacaqsınız. Qoy hər zaman süfrənizi min bərəkət halal nemət bəzəsin.
German Studio Azərbaycanda ilk və yeganə olan Almaniyanın tanınmış brendlərini özündə birləşdirən German Studio yeni mətbəx mebeli kolleksiyasını təqdim edir. Ən son dəb olan beton və qara high-gloss fasadları olan mebel xüsusi dizaynla fərqlənir. Şüşəli dolablar işıqlanma ilə təchiz olunub, asma dolablar dekor rolunu oynayır. Mebelin furnitura və mexanizmlərinə 5 il zəmanət verilir. Mətbəx mebelinin dizaynında xanımların rahat istifadəsi də nəzərə alınıb. German Studio da bütün mebellər Avropa sağlamlıq normalarına cavab verir. Təşəkkürlər German Studio və Nur Çörək. Bütün yeməklərin dadı, ləzzəti onunla yeyilən çörəkdən gəlir. Çörək isə tam sağlam hazırlanmış çörək olmalıdır. Bu çörək isə Nur çörəkdir və mənim hər zaman tövsiyəm Nur çörək olur. Çünki Nur çörəyin hazırlanma texnologiyasında şəxsən özüm də iştirak etmişəm və bu gün də istədiyim vaxt gedib o texnologiyanı rahat-rahat izləyə bilirəm. Nəinki mən, hər birimiz, istənilən vətəndaş o texnologiyanı rahatlıqla izləyə bilər, o hazırlanma prosesini izləyə bilərlər. Çörəyi kəsdiyiniz zaman oradakı didilmə olmaması, onun üstündəki yağ qatının olmaması, üstündəki o incə xırçıltının səslənməsi oradakı texnologiyanın tam təbii olmasından irəli gəlir. Odur ki, hər zaman Nur çörəkdən istifadə edin. Nur çörək təravətlidir və dadlı, ləzzətlidir. Zümrü! Görüm, oxuma qabiliyyət. Bağla ağzını, bağla ağzını. Zülfə, burada nə çatmır? Ay, orada bizə nə çatmır? Acıq didər çatmır. Orada çatmır qaymaq. Ay, sağ ol. Orada çatmır... O nur çörəyindən qopardırsan. Bəhbəhlə, yenə sevirəm o nur çörəyin. Batırırsan, yiyirsən onu qəşən-qəşən bəhbəhlə. 30 saniyə qalın, Zümrü, servis eləyək. Orada nə servis də var imiş? Bəs nə? Pendirim yaxşı ərməyəcəyəm. Söndürmüşəm, ey. Qarışdı. 20 saniyə. Niyə qarışdırdın? Qarışdırsa pendirlə qəşəndir. Gətir qabımı. 15 saniyə. Bir dənə böyük qaşıq götürdü, amma doğrudan çox qəşən görüntüsü var. Belə öz həmkarımdır deyə təriflənmirəm. Valla, adam qorxur öz həmkarını tərifləməyə. Tərifləyəndə, qalib olanda deyirlər ki, öz həmkarıdır, ona görə təriflədi, ona görə qalib oldu. Niyə? Kör-kör-kör. Tərifləməyəndə, qalib olanda deyirlər ki, əşi özdə gözdən pərdə asırlar ki, özümkidir qalib olmasın. Sonra deyərlər ki, belə. Yəni, bu oyunun qaydası 3, 2, 1, bax, tamamdır. Yəni, onu verərsən ki. Vaxta uyğun, bunu aşbaza verərik. Zümrə, nadir halda mən. Ay, nur, yağlarımı görmədikdən gələrsən. Kimisə yeməyin dadına baxıram. Dadına deyirsən, mənə maqın dadına, öz yeməyin dadına baxıram, ağa. Ba-ba-ba-ba-ba-ba-ba-ba. Və pələngdən xaric edirəm. Ağzı qoyanda fırladırsan. Hamzın yiyib qarılsın. Fırlat baxım. Deyirəm də, ağa, ağa. Aba, qəşəm. Çox sağ ol, əzizim. Çox böyük xəcalətdir. Əzizim, orada rəqs elədim ki, yağları görməməzlikdən gəlsin. Amma dadlı görünür, hə? Fərdə xala. Görmüşsünüz. Götürək, dadına baxaq. Peynir də vurub içinə. Bir az duzludur. Arzu Həsənova, cəld aşbaz kimi tanınır. Ən çox sevdiyi məhsul balıqdır. Hesab edir ki, yeməyi dadlı edən duz deyil, sevgidir. Deməli, toyuq, göbələk, biber. Görünüşü pis deyil, indi görək dadı necə olacaq? Yaxşıdır, amma biraz duzludur da. Qəşəkdir. Yəqin duz da əlavə edib, pendir də əlavə elədiyinə görə duz da olub. Yaxşıdır. Deyir, yaxşı aparıcının danışan dili olmalıdır. O danışan dil də kimdir? O mənəm, o mənəm, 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 o mənəm. Ay, sağ ol. O redaktor da, bəli. Doğrudan da redaktorların işi çox çətindir. Pələk məni çox istəyir. O həməşə məndən söhbət gedəndə onun üzündə güllər açır. Görmüşsə, o dəqiqə sevindi yenə. Pələngi üzündə o qədər güllər açır ki, hərdən ağırdan arxıdan budaqlar. Yətər də ağamsa, ağaq bax. Deməli, üç, mənim köynəyimin ağlığıdır. Üç,
2, 1 və Xəlidə xanım hazır olun. Hazırız. Allah haqqı demişdim, belə dəxilsiz bir şey çıxacaq. Mayonez qatıqdır bu. İnan, sən bilmirəm, xəbərim yoxdur. Gəlin dadına baxıq. Gəlin dadına baxıq. Dadına baxıq. Dadına baxırıq. Dadına baxıq. Hazır qaşınla indirəcək. Buyurun. Hə, çox, çox belə bu. Aynur, gör nədir o? Nədir o? Heç bilmədim. Allah ki, bilmədim. Onlar Xəlidə xala dadına baxsın. Ooo. Bir abur oldum, ey. Sən cəyə ağzına qoyduğu bilmədim nədir dadı? Bilirəm, şey... Smetandır. Qaymaqdır deyəsən. Yaxşı, ver Xəlidə xanımda baxsın. Ola bilər qaymaqdır. Qaymaq da, hə? Fəabır oldum Allah'ım. Qaymaq, gör, bilirəm də, mən bu işin beləniyəm. Səbədiyo, aynən. Orada onda sinir götürməmsən, sinir sayacaq. Hə. Göbələk götürməmsən, Allah göndəri, yağ, yumurta. Biber zəb götürməliyəm? Biber. Pomidor zəb lazım deyilə? Lazımdır, ancaq belə də pişirə bilərik. Bəs komanda deyir ki, mən Aynuru belə çox istəyirəm, elə çox istəyirəm. Nətən çox istəyirsin məni? Dildə çox istəyirik, hə? Deməli, bir dəqiqə vaxtım var. Bir dəqiqə ərzində lazım olan bütün ərzaqları toplamalısan. Bir dəqiqə bax, baş, la, dıq, buyur Aynur. Filə, filə, oradadır. Filə, qıraqda. Filə, filə, filə. Gətir onu. Qoy, haqqını olsun, hə, nə? Tuzu əvvəlcədən qoyun bura, digər komandaya vermişdir. Daha tuzu qoydum, ara. Xəlidə xala, sorun. Xəlidə xala qarşı biberlə pomidor da gəlir. Son 9 saniyə. 39 saniyədir sən. Aynur, necəsən? Oradan olmaz, televizyon oradan olmaz. Televizyon oyanla, televizyon oyanla. Biberi qaytaram yerinə. Aynur, əməli başa qaça bilirsən ki. Senin şu qonaqlarını soram da aşaram. Tez, tez oyanla. Pomidor. 14 saniyə. Acı istiyorsan yumurta götür, acı istiyorsan da. Duru yağ. Duru yağ. Yağı. 6, 5, 4, 3, 2, 1. Bax, tamamdır. Heç o. Aynur, inanasın. Bax, bax, bax. Tamam. Dır deyəndə qoydum. Dır deyəndə qoymuşdum. Baba, buradaydım deyəndə masanın üstə dəymədi də bu. Ona görə bu sayılmır. Sadəcə olaraq, qonşu öz yerində. Bizim, mən öz redaktorum, illərdir mənə redaktorum. Məhəbbət. Biz 10 ildə ona çörək kəsirik. O dedi ki, mən demirəm, redaktor danışır. Aynur, bu sənə qurbandı. Şimdi bir dənə çıxdı ki, ədalətsizlikdir. Yox, yox, yox. Redaktor həmrəliyi əla bir şeydir. Sadəcə olaraq çox rica edirəm ki, saniyə və dəqiqə söhbətində onda artım etməyəsiniz. Başda. Burada 3, 6, 7 adlı ingredient var. Ən gec bişəyəndəki toyğun filesidir. İndi, Vüqar şəfiyyət nə qədər vaxt verir? 17 dəqiqə vaxt verir. 18. Çünki Vüqar şəfiyyət yox, pələng şəfiyyət idi. Pələng. Sən çox sevdiyin, səni çox sevən Pələng Şəfiyev 17 dəqiqə vaxt verdi. Qaymağın... Eyb yox. Suyə başladın? Yox, tamam. 17 dəqiqə vaxt, baş, vaxt. Birinci filiyəm doğruyram. Dım, dım. Dım, dım. Bıçaq, tapaq. Dım, getdi. Bıçaqlar. Bıçaqlar buradadır. Bəli. Taxta, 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 taxta. Sobanı yandırdım. Aynur, neçə ildir redaktorsan? 15 il olar, xayiş edirəm, mən danışdım. Olmaya, sən də incə sənətin aktrisalığını bitirmişsən. Yox, yox, yox. Yox, rejissor olduğu bitirmişsən, yoxsa? Mən jurnalistikanı bitirmişəm. Aha. Özür ki, televiziyaya gəlməkdə də səbəbkar atam olub. Aha. Hə, yəni nə qardaşım, heç kim istəmir ki, mən televiziyada işləyim. Jurnalistikada oxuyanda da qardaşım həmişə dedi ki... Oh, oy. Gedib birdən televiziyada işləyərsən. Yox, yəni belə, yox, qətiyyən elə sözlər deməyib. Sadəcə deyirdi ki, qız nədir, işləmək nədir, oxusun, prost otursun evdə. Ümumiyyətlə, bu məsələyə necə baxırsan? Qız nədir, işləmək nədir? Yəni, qız nədir, oxumaq nədir? Yox, işləməlidir. Niyə işləməlidir, niyə oxumalıdır? Atam da ona dedi ki, haçan öz qızın olar, ona qadağalar qoyarsın. Bu mənim qızım da özüm bilərəm. Hə, özüm bilərəm. Deyirsə, atanın əziz balası. Hə, özü necə əziz? Laf ürəyindən olsun. Aynur, dinən görə, ümumiyyətlə, ən çox belə sevdiyin yemək varmı ki, onu kimsə hazırlayır və sən onun təqdimatında daha çox sevirsən? Mamamın aşı.
Mamamın yeməyindən yoxdur. Bu həqiqətən öz yerindədir. Hansı pulavı? Qarabağ pulavı, yəni hamısı bir yerdə. Qaşıq-qaşıq. Necə hamısı bir yerdə? Məsələn... Təbri pulav da, fincan da, hamısı qatıla bilir. Yox, qaşıq bununla qarışdıram. Taxta qaşıq oradadır. Taxta qaşıq oradadır, orada. O, arxanda, arxanda. Aynen, hamısı bir yerdə deyəndə nəyə nəzərdə tutursun? Yəni, Qarabağlar aşı necə edir? Məsələn, ərikdir, kişmişdir olan hamısını bir yerdə... Yox, kişmişi yox, ərik zadı bir yerdə edirlərdir, hə, Xayda xala. Əslində, Xayda xala qaxı onasındandı. Xayda xan, bəs sizin hansı özəl yeməyiniz var ki, o yeməklə belə öynür sizə ki, bu mənim yeməyimdə? Bizdə, bəli, Azərbaycan çox gözəl ölkədir. Sürhüllü olar, hə? Bizdə ən gözəl gülüşələrindən bir qax rayonundan doğulmuşam, böyümüşəm, necə deyərlə, bizdə hərçənd ki, 30 ildir Bakıda yaşayıram. Ancaq ki, qaxın özəlliklərini heç vaxt itirmirik də. Hansı özəlliklər var? Qaxın ən məşhur yeməyi sürhüllüdür, bəli. Bax, qaxın başqa nə yemək var? Misal, qax deyəndə bizim bir yemək, bir də giz tuzağı yadır ki. Bizdə çoxdur. Hansılar var? Həmir xoreylə ümumiyyətlə çoxdur. Deyin görək, hansılar var? Sonra bu toyuq şorbası ilə xəngəl, yarpaq xəngəl. Ancaq onu toyuq şorbası ilə edir. Sən də belə başqa cür bizdə eləmirlər, quru tuzaq eləmirlər. Girs bükürük, onun öz bükülmə qaydası var. Gürzə deyirlər, bizdə onu bir başqa cür bükürsünüz. Sonra xingili deyirlər, o da xırda lobya ilə sürhülünün laf balacası olur. Qarışıq olur, lobya ilə quru ət, bizdə qaxac olur bizim zonada. O qaxacla çox yemək pişirdirik biz. Qozlu aş, qoz ləfəsi ilə, xırda lobya ilə qaxımız çox güzel olur. Bu gəlinlə münasibətlər necədir? Hansı gəlinlə? Neçə gəliniz var? İki. İkisi ilə də? Əla. İkisi də ögeyinizdə yoxsa? Yad qızı, yad qızıdır. Yad, mən yad deməzdim. Mənim oğlum mənə doğmadsa, o qız da kiminsə, o biri anaya doğmadı. Dildə hamı belə deyil, dəxsəbəti yox. Yox, mən gəlinim... Buna razılaşmaq lazımdır. Zaman gələr, verilişdə qalib olaram, gəlinim gələr, ondan da sonra. Onda gəlin belə deyil, necə oxşuyurlar bir-birlərinə, necə oxşuyurlar bir-birlərinə. Çox yaxşıdırlar, mənə başa düşürlər. Gəlin, bana belə deyil. Mən sizin üçün bana belə bir fürsət yaradıram. Gələn dəfə Aynur öz qaynanasından gəlir. Siz də öz gəlinizdə gəlir. Bəli, mən razı. Aynur, razısan? Mən onun qaynanamı olam, mən gəlinəm, ağıllı gəlinəm. Qaynamdan, yəni icazə almadan söz verə bilmərəm onu. Aynur! Ən çox sevdiyin aparıcı kimdir Aynur? Şübhəm var, Zümrüt Bədəlova. Aynur, azca duz səhv ora, Aynur. Aynur, dağın mərəsində... Çox səhv mə, az səhv. Dağın mərəsində yaşamış, dağın mərəsində böyümüş. Yox, özüm Qarabağlıyam. Ağdam zonasındanam. O məhəldə, 10 ildə o məhəldə yaşayıram. İndi dirən görək, o məhəldə hansı belə dağlı yeməyindən örgənmişsən? Dağlı yeməyindən... 3 dənəsini doğru. Dağlı yeməyindən... Sən mənim qəsrimə durmuşsun. Mən deyim ki, biz Nazlı xanımla əlaqə saxlamışıq. Nazlı xanımla danışmışıq. Ciddi deyirsiniz? Nazlı xanım deyir ki... Dedi ki, Nazlı xanım, bəs Aynur mətbəxə gəlir, mətbəxdə yarışacaq. Bəs siz ona hansı yemək öyrətmişsiniz ki, biz onu pişirək? Nazlı xanım, hay dedi, vay dedi, qaçdı, telefonu atdı ki, nə? Aynur mətbəx, evdə o mətbəxə keçəndə mətbəx bilirsiniz nə günə qalır? Biz mətbəxi bir həftə yığışdırıb qutara bilmirik. Mətbəxin bir dənə kraliçası olar da. Yəni, biz bir yerdə yaşadığımızda görə. Yəni, Nazlı xanımın yeməkləri əladır. Əladır, çox qəşəndir. Yəni, onun yeməklərinin yanında mən yemək edə bilmərəm. Bən niyə gələndə əli boş gəlmirsən, o Nazlı xanımın yeməklərinə gətirir? Mən sizə baş söz verirəm, budur. Mən sizə söz verirəm, gələn dəfə ürəyiniz hansı yeməyi istəyir, qaynanam onu eləsin, mən sizə çoxalaq gətirəm. Nazlı xanım hansıda görəndir? Qəşəng. Hansı qıdır? Yəni, qarın kutabı, ət kutabı, nə istəyirsiniz? Yox, içalat kutabı. Yaxşı. İçalat, içalat. Qarın kutabı da. Hə, qarın, hə. Xayda xana nazik-nazik doğruyuram. Qarın kutabı. Yaxşı. Amma qalib gəlsin. Qalib gəlsin, yaxşı. Qalib gəlməsən, göy kutabı göndərəsən aparıcımla. Mənim aparıcıma göy kutabı. Ürəyin nə istəyir, ürəyim? Mən keçə bilərəm. Nə istəyir? Gəl köməni bilək, düyməciyi basa bilək. Buyurun. Düyməciyi basıldı və ana təlaşda, qaynana təlaşda birbaşa gəlir. Çox ağır, nə daxil? Bizəli doğramaq var, onu doğramaq var. Yox, hələ ki keçmək. Baş sponsorumuz Akbar Çaydır, şərqin ləzzət möcüzəsidir. Çay adası kimi tanınan Seylonun yüksək dağlıq bölgələrində yetişdirilir.
əllə yığılaraq ekspertlər tərəfindən seçilir. Şri Lankanın dağlıq yamaclarında becərilən və çay mütəxəssisləri tərəfindən yüksək həssaslıqla seçilərək əl ilə yığılan bu mükəmməl ətirli qara çay fərqləndirici bergamot yağı ilə qarışıma sahibdir. Bu da ona ecazkar sitrus adı verir. Bu xüsusi qarışımlı çay 19-cu əsrdə İngiltərənin baş naziri Earl Grey tərəfindən məşhurlaşdırılıb. İngiltərədə bu çay sütsüz olaraq içilən ən zövqlü çaydır. Halda xanım qayıdır və düyməciyi basırıcı vaxt öz axarında geçsin. 8 dəqiqə vaxtımız qalır. Badamlı, badamlı sərinlədən ləzzətdir. Badamlı suyunun tərkibində olan minerallar sizin orqanizmin tələbatını tam təmin edir. Digər mineral suları həkim məsləhəti ilə içmək lazımdırsa, badamlı hər kəs üçün nəzərdə tutularaq hazırlanır. Badamlı suyunun qablaşdırılması prosesinə insan əli dəymir. Ulduz 1947 nömrəsini yığın, evinizə sifariş edin. 19 və 5 litrlik qablaşdırmaları da var. Süfrəniz badamlısız olmasın. Badamlı adı ilə, dadı ilə. Əgər evdə bir təmizlik işi varsa, özünüzü heç əziyyətə salmayın. Zəng edin çiçək xalıya, onlar gəlsinlər, pərdələr, yorğan döşək, xalçaların yuğulması, qurudulması və yenidən evinizə gətirilməsi, hətta lazım olsa onlar özləri elə yerə də sərərlər o xalçanı. Bundan əlavə evdə nə təmizlik işi varsa, hər birini çiçək xalı öz öhdəsinə götürür. Çiçək xalıda 50% endirim də var. Odur ki, bu kampaniyadan yararlanmağa tələsin. Əlaqə nömrəsi 012-450-90-90, 055-409-20-01-dir. Çiçək xalı. Artex-ə təşəkkürlər. Artex Gel, dəri bariyeri, onurğa, oynaq və reumatizm problemlərinin həllində əsas maniyə idi. Yalnız Artex Gelin zəngin tərkibində inqilabi kəşf sayılan Cosmperin formulu daxil edilməklə dəridən tam keçməsinə nail olunmuşdu. Onun hesabına təsir effekti dəfələrlə artmışdı. Artex Gel kompleks təsir edərək qığırdaq toxumasının dağılmasının qarşısını alır və bərpasında kömək edir. Ağrı və spazm aradan qaldırır, iltihab əleyhinə təsir göstərir. Digər təbii komponentlər hesabına Artex Gel dəri və reumatizm problemlərində də çox effektiv kömək göstərir. Artex Gel bütün apteklərdə satışda var, apteklərdən soruşun. Ağzının dadını və canının qədrini bilənlər min bərəkət halal neymət ət və ət məhsullarını seçir. Bu kalbasa və sosislərin hazırlanması zamanı gigiyenik normalara ciddi nəzarət olunur. Üstəlik, olduqca geniş seçim imkanınız da var. Sevdim səni, imsak, ləzic, şəfalı, sarımsaqlı, mangal üstü sosisləri, sac üstü sosisləri, süb, zərif, quzu ətindən servilat və daha nələr, nələr. Bir sözlə, əsl damaq dadınızı məhz bu məhsullarda tapacaqsınız. Qoy hər zaman süfrənizi min bərəkət halal neymət bəzəsin. Təşəkkürlər min bərəkət halal neymət məhsulları. Və təşəkkürlər German Studio. German Studio salonlarında şpon və ağac materiallarından klassik mebellər təqdim olunur. Dolabların içərisindəki mexanizmlər mebelin bütün hissələrindən səmərəli istifadə etməsinə imkan yaradır. Mətbəx qapaqlarını müştərinin istədiyi rəngdə və növdə təqdim etmək mümkündür. Alman peşəkarlığı və İtalyan ruhunun vəhdətini bu mebellərdə hiss edə bilərsiniz. German Studio-da həmçinin hər növ otaq qapıları və hamam mebellərdə sifariş etmək olar. Daha bir yenilik isə təqdim edirik ki, German Studio-nun peşəkar dizaynerləri öz müştərilərinə interior dizayner helləri də təqdim edir. Bütün evinizi bizə həvvalə edə bilərsiniz. German Studio ilə birlikdə təşəkkürlər Nur Çörəyə. Nur Çörəkdən fərqli yeməklər hazırlamaq olur. Bəli, bəli, yeməklər hazırlamaq olur. Çörəyi iki hissəyə bölüb, onun içərisini çıxarıb, həmin o içliyi, qurban, nuşucan, həmin o içliyi belə kvadrat formada doğrayırsan, onu doğrayandan sonra onu qəşə dur yağ əlavə edirsən, sarımsaq filesi əlavə edirsən, duz istiyod və onu da qəşən-qəşən belə toyuqla, toyuq filesi ilə qarışdırırsan, qovurursan, üstündə bir balcı pomidor salçasını əlavə edirsən, amma sulu şəkildə. Ondan sonra üzərinə ədviyyatlar yığırsan bu çörəyin içərisində, üstündə pendir çörəyi qoyursan, üstündə qoyursan sobaya. Pendir əriyə sonra eləmək olar. Nur çörəyi qalındı deyə, özünün yiyəcə pırşınıdır. Olub qəşən içərisində şorba da eləmək olar. Nur çörəyi təbiidir və bundan nuş etdiyiniz zaman mədədə köp ağırlıq yaranmır. Təşəkkürlər Nur çörəyə. Təşəkkürlər Fayda Tikiş kampaniyasına. Cəlil bəy başda olmaqla bütün Fayda Tikiş kampaniyasına təşəkkürlər. Vaxtımızın bitməsinə qoy. Biz beləyik. Bəli. Xahiş edirəm, aydınlıq gətirəm. Sabah 100-ə gəlir yaxı. Sabah həftənin sonu var, altı var, bazar var. İndi mən dişsiz qırğına çıxaq. Zümrüt deyir ki, olmaz belə də. Xalidə xanım gəlib dadına baxın. Mən deyim ki, iki qat çıxır da baxdığımızdan. Olar. Olar. Xalidə xanım baxa bilər, özü baxa bilməz. Mən necə gətirmişdimsə o yeməyi, elə də gətir. Oynamıyam.
belə acıq, hər şey bizə dadlı görünür. Olur. Dadlıdır, nə yalan deyim, bizim yeməkdən İnşallah daha bol görsənir, daha belə samballı görsənir. Amma mən öz yeməyimdə bir şey boynuma almaq istəyirəm ki, göbələrlərin dadı çox gözəl idi və göbələrlərin tamı gəlirdi. Amma burada qaymaq və biberlər yaxşı pişməyib. Biberlər çünki nazi-nazə doğramaq lazım idi. Biberlər qəşəng pişməyib, amma belə dadlıdır, yəni ac adamlar yiyə bilərlər. Arzu Həsənova cəld aşbaz kimi tanınır. Ən çox sevdiyi məhsul balıqdır. Hesab edir ki, yeməyi dadlı edən duz deyil, sevgidir. İyisindən qəşəng idi, görək. Deməli, biber bişib, yumuşaqdır, çəngəl batır. Göbələk pişib. Baxaq. Bunda da biraz duz var, amma yaxşıdır bu da. Ləzzətli məqamına gəldik, çatdıq. Axırda bizimlə Cabbar da gəlib. Bəli. Cabbar da böyüyəndə operator olar yəqin. İnşallah. Bizim operatorumuz Cabbar kimi. Oyunun qalibinə olma. Onun kimi olma. Oyunun qalibinə Cabbar hədiyə olur. Və dəyərli həmkarım Arzu, xoş gördük. Xoş gəlmişsiniz. Və Arzu, bugünkü yeməklər necə idi? Mən açıq etə bilərəm ki, sizin də dadına baxdım, amma fikir heç biri üçün demirəm. Demə olar ki, ikisi eyni idi də. Hə, eyni. Yox. Bəsə bunda qaymaq var idi. Biraz fərqli. Biri qaymaqlı idi, biri pendirli idi. İkisində də duzu biraz bir damcı artıq, amma ikisi də çox qəşəng idi. Bəs seçim hansını oldu? Seçim. Yəni yəqin ki, bunlar məndən heç biri inciməz. Qaymaqlı yox. Açım. Buyur. Yox, sadəcə iki boş qapıra yerləşmədi deyə. Yəni, hər ikisinə yer verirəm. Hər ikisi də qalib. Opa, bravo! Bravo, təbriklər. Təbriklər. Və tiramisu jurnalımdan sizə hədiyə edirəm. Buyurun. Çox ədalətli. Gələn dəfə. Bizim baş sponsorumuz Akbar Çaydan da hədiyələriniz var. Nur çörəyi, eviniz ruzulu bərəkətli olsun. Nur çörəyi əminlikdən. Əgər evinizdə təmizlik işi varsa, Şeyh Xalıdan da sizə endirim kartı verirəm. Və bundan da istifadə edə bilərsiniz. Evinizi təmizlədə bilərsiniz necə lazımdır. Təşəkkür. Onu da deyim ki, gələn dəfə Zümrüdlə qardaşı iştirak edir. Yenə? Bəli. Amma Nazilə xanımla Gəlinə Aynur, Halidə xanımla gəlinə adam bilmirəm. Gəlinə yeganə yarışacaq. Yaxşı, və kitabı da gözləyirəm. Bununla da gəlinə və kitabı gözləyirəm. Sizinlə sağollaşmıram, hələlik deyirəm. Amma yarış daha da gərginləşir, oyunumuz çətinləşir, onu da biləsiniz. Və yenidən görüşmək ümidi ilə hələlik deyirəm. Arzu xanım, təşəkkürlər. İştirakə görə qiymətləndirmək üçün təşəkkürlər. Obyektiv qiymətləndirmək üçün təşəkkürlər. Çox sağ olun, sağ olun. Mən sağollaşmıram. Bugünlük anamın yeməyindən yoxdur, bitdi. Amma sağ ol demirəm, ona görə ki, birazdan ölkənin Xit FM olan Xəzər Xit FM-də Gülnar xanım və mənim təqdimatımda dadlı şov başlayacaq. Odur ki, səslənmə, eşidilmək ümidi ilə hələlik. Anamın yeməyindən yoxdur. Ay, Zümrüt, sənə doğrular, amma bizim olsun da, neyini yey? İndi yana yemək. İlk dəfə də arzu edirəm, tutsaq. Uçaq yenə gəlməz olacaq. Çox qəşəng görünür yemək, amma rəngsiz görünür. Məndə rəngli idi. Təsəlliqdarım. Təsəlli artıq nəyi dəyişdirir ki? Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmişsiniz. Oradakı maraqlı anları qaçırmışsınız. O zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.